İlk gündən yenilikçi olmağı hədəf tutduq. Cəsarətimiz və inamımız ən böyük sərmayəmiz idi. Məhsul və xidmətlərimizdə ən yüksək keyfiyyət tətbiq etdik. Fəaliyyət göstərdiyimiz hər sahədə qabaqcıl olmağa çalışdıq. Əməyə və insanlara sayğımız heç zaman azalmadı. Şəffaf və dürüst işgüzər siyasətimiz daim bəhrəsini verdi. Həmkar və partnyorlarımızın etibarı gücümüzə güc qatdı. Cahan Holding. Gücümüz birlikdədir.